Türkiyənin Antaliya şəhərində mühasisəçi işləyən Cəmin Şahin və Halik Arla 4 il əvvəl internetdə araşdırma edib elektron tullantılardan qızıl, gümüş, paladiyum və misin necə əldə edilə biləcəyini öyrəniblər. Ölkə TV Türkiyə mediasına istinadən xəbər verir ki, öncə hobi kimi bu işə başlayan Şahin və Arlı daha da təkmilləşərək hər gün evdə 1 qram qızıl əldə etməyə bacarıblar. Zibil və elektron tullantları evə gətirən Şahin və Arlı maye halına gətirdikləri qızılları içi oyulmuş kartofun içinə qoyurlar. Şahin və Arlı güclü istiliklə kartofun içərisindəki qırmızı torpaq halındakı çörtünü qızdıraraq qızılı ayırırlar. 24 ayarlı saf qızıl əldə edirlər. Hamının evdə qızıl hazırlaya biləcəyini deyən yənşərf prosesi belə izah ediblər. Məhsulların özlərinə məxsus sistemləri var. Ədəcə mis və gümüş alırıq. Fərqli formulalar istifadə edərək onu maye halına gətiririk. Maye içərisindəki mis və gümüşü ayırdıqdan sonra qızılı çöküntü ilə toz və qırmızı torpaq halına gətiririk. Sonra kartofdakı qırmızı torpağı əridərək 24 ayarlı saf qızıl əldə edirik.